Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının stadionunda yeniyetmələr arasında atletik üzrə Azərbaycan birinciliyi start götürüb. Yarışda 2004-2005-ci il təvəllüdlü qızlar və oğlanlar iştirak edirlər. Birinciliyə ümumilikdə 15 komandanın 100-dən çox atleti qatılıb. Çempionluq uğrunda paytaxtla yanaşı Sumqayıt, İsmayıllı, Qusar və Bərdədən olan idmançılar mübarizə aparırlar. İlk yarış günündə atletlər 100, 400, 1500 metr məsafəyə qaçış, 3 təkanla tullanma, növə tələmə və nizə atımı üzrə qaydalarını müəyyənləşdiriblər. Sabah isə 200, 800, 3000 metr məsafəyə qaçış, uzunluğa və hündürlüyə tullanma, həmçinin lövbə atımı üzrə yarışlar reallaşacaq. Qarşıda atletika növü üzrə növbəti yarış təşkil olunacaq. İyunun 21-22-sində 2002-2003-cü il təvəllüdlü idmançılar Azərbaycan birinciliyində qüvvələrini sınayacaqlar.